əməliyyat aparırıq. Uşaqlığın ekstirpasiyası. Yəni tam uşaqlığın artımlarla birlikdə, uşaqlıq qoyunu ilə birlikdə çıxarılması. 58 yaşı var. Ara bir qanlı ifrazat olur. Diaqnostik məqsədlə və hemostatik məqsədlə uşaqlıq boşluğunun divarı qaşınmalı oldu. Onda ki, əməliyyat vital klinikasında ekstirpasiya əməliyyatı icra olunsun. Anesteziyamızı da Elnur doktor icra edir. Çox gözəl. Etiliyan vaxtı biz laborator müayinə etdirdik və yüksək şəkərin olduğunu aşkarladıq. Bu da şəkəri nisbətən sabitləşdirdik və bu gün spinal anesteziya ilə əməliyyatımızı başladıq. Biz bitdi. Necə özünüzü hiss edirsiniz? Əla. Çox sağ olun. Əməliyyat gözəl olsun. Ağrı hiss elədiniz nəsə? Yox, heç nə.